Mən belə danışıram. Birini hektar deyəcəmsə mənim həyatıma. Niyə mən saxmaq olursam? Necə saçdı o? Niyə saçdı olmaq yəni? Gel, gel. Şəhid ataları Xızı rayon icra hakimiyyəti başçısı Xəzər Aslanovdan narazılıq ediblər. Belə ki, sosial şəbəkələrdə yayılan görüntülərə görə şəhid atalarını qəbul edən Xızı rayon icra başçısı Xəzər Aslanov video çəkilişin dayandırılmasını istəyib. Buna etiraz edən şəhid atalarından biri Şakir Sayev icra başçısına dəfələrlə müraciət etməsinə baxmayaraq onu qəbul etmədiyini deyib. Mübahisə nəticəsində icra başçısı otağı tərk edib. Sözü gedən görüntüləri sizlərə təqdim edirik. Salam. Salam. Buyur, hoş geldin. Sakin, biraz sakin. Sakin. Yok, niye yoksa sen ki? Benim sakin durum. Bana göstermiş verirler, ben sakin durmuyor, sakin durmuyor. Gelmişsin. Gelmişsin. Niye indi gelmedi ya, bilmem kardeşimle? Üç sene gelmişsin, ne kabul edersin sen bana? Ben sakin durum. Ben bir yere danışacağım. Danışsın mı danış? Ha. Gel bir yere danışacağım. Çekil onu. Çekil onu, çekil onu. Ben bir yere danışacağım. Birini yeklar dinleyeceğim sen benim hayatıma. Niye ben sakmak zorundayım? Saçtı o. Neydi saçtı o? Niye saçtı olmak yani? Gel, değil mi? Gel. Gel. Gel, gel, gel. Gel. Sen başka bir saçlarına bak. Getti bak. Saymamazlık. Saymamazlık eledi. Sen kayış elinden... Buyur. Yani şu. Bu kadar. Bize lazım olan şey buydu. Kavul edemedi. Mən İsayev Şakir Arifoğluyam, şəhid İsayev Arifin atasıyam. Dəfələrlə gəlmişik bura. Mən şəxsən dəfələrlə gəlmişəm. Qəbul eləmir. İndi kollektiv gəlmişik, yığışdır kamera. Niyə işləməliyəm ki? Sözünüzü kimə deyək? Cənab prezident, yüzümüzü sizə tuturub, biz şəhid atası kimi. Bu uyğu 1-7 aydın mənim qapımın, məndən başqa da 9 dənə şəhid atası var. Bunlar hansı birimizin qapımızı açsın? Məsələ ilə bağlı Xızı rayon icra hakimiyyətinin ictimai siyasi məsələlər üzrə şöbə müdürü müavini Ceyhun İskəndərovla əlaqə saxladıq. Sosial şəbəkələrdə yayılan isəm 3 dəqiqəlik hardasa bir videodur. Yəni o olan gələndə belə biraz səski oldu. Ondan sonra yəni hərəkəti əşir etdiyim orada da başlıqlarla paylaşılır Instagramda falan ki, icra hakimiyyətinin başçısı olanı qovuşdur falan. Yəni bunlar heç bir hərəkəti əşir etdirmir. Onlarla 3 saata yaxın başçının görüşü olub hər biri ilə şəxsən. Və axırda da buradan gedəndə tam razılıqla gediblər. Yəni, bunu özləri ilə də maraqlına bilər, şəhid ailələri ilə. Qayətdə onları qəbul, onlar biraz sakitləşdilər, onları qəbul elədi hər birini. Yəni, 3 saata yaxın yaxınlarda görüşü oldu onlarla. Gedəndə də tam razılıqla getdilər burada, yəni tam razılıqla. Hətta valideynlərdən bir ikisi dedi, yəni rahatlığa görə üzüldü işlər. Yəni, belə bir şey oldu.